Salam əzizləyicilər, xoş gördük hər birinizi. Videolarımızı bəyənib kanalımıza abunə olmağı unutmayın, zəhmət olmasa. Əzizləyicilər, bax, qardaşım belə damazlıq quzuları var. Beyləqan rayonunun 5-ci şöbəsinin Şəfəq qəsəbəsində. Hamısı tatarlar sortudur. Buyurun, baxın. Erkəkli, dişili və hal-hazırda çəkdiyimiz dişi quzulardır, damazlıq. Buyurun, bax. Sırf tatarlar sortudur, əzizləyicilər. Baxa bilərsiniz. Yəni, satılır. Qardaşımızın əlaqə növrəsində yerləşdirəcəm. Ələyəqə saxlayıb qiymətləri barəsində soruşa bilərsiniz. Bu hal-hazırda çəkdiyimiz damazlığa gedən tatarlar sortunun quzularıdır. Buyurun, bax. Əzizləyicilər, yəni çox adama zəng eləyir ki, qardaş, mənə Beyləqan rayonunun tatarlar sortunun quzularından lazımdır. Bax, buyurun, baxın. Yəni, tatarlar sortunun sırf özüdür. Yəni, qoyundan başı çıxanlar da bilir yəqin ki. Onu da qeyd edim ki, əzizləyicilər, yəni tatarlar sortu hələm-hələm Beyləqan bazarına çıxmır da. Mən həmişə deyirəm, yəni tatarlar sortu elə qapıdan satılır. Bordağı da, damazlığı da. Bax, Beyləqan rayonunun 5-ci şöbəsinin Şəfəq qəsəbəsində bir qardaşın təsərrüfatındayıq. Bax, hal-hazırda tatarlar sortunun damazlığına yarayan quzulardır. Buyurun, bax. Qardaşımızın əlaqə nömrəsini də yerləşdirəcəm. Əlaqə saxlayıb soruşa bilərsiniz. Çəkdiyimiz yəni damazlıq. İndi inşallah erkəyini də çəkib sizə göstərəcəm bordaq. Qoyundan başı çıxanlar bilir ki, bax, tatarlar sortunu bax, belə olur. Yəni, tatarlar sortunun elə quyruğundan bəllidir ki, bu tatarlar sortunu. Bəli, bəli. Qardaş deyək, yəni, kim alsa 5 il. 5 il, 6 il, yəni, bala ala bilər bu. Quzulardan. Qardaş, bunlar nə isim aləqdir? 7-8 aylıq, əzizləyicilər. Yenə qeyd edirəm, tatarlar sortunun sırf özüdür, yəni bu quzular. Qoyundan başı çıxanlar da bilir. Yəni, tatarlar sortunun damazlıq quzuları budur. Kim almaq istəsə, qardaşımızı əlaqə növrəsini yerləşdirəcəm, əlaqə saxlayıb soruşa bilər. Beyləqan rayonunun 5-ci şöbəsinin Şəfəq qəsəbəsindədir. Yəni, bazarda bu quzuları axtarmayın, əzizləyicilər. Yəni, belə quzular hələm-hələm bazara çıxmır. Ola bilər, təsadüfən çıxa bilər, amma hələm-hələm...
Ha, belə çom quzu, tatarlar quzusu bazarda olmur. Bax, əz biləcəm. Bunu qeyd edin, biləsiniz. Yəni, retqallarda ola bilər ki, ayda bir dəfə Beyləqan bazarında ola, o da 3-4 dənə, 10 dənə, 15 dənə. Amma belə çom, damazlıq, tatarlar quzusu Beyləqan bazarında olmur. Mən özüm video çəkənəm. Özü də görürsüz ki, hər bazar Beyləqan bazarını çəkirəm, Füzuli bazarını çəkirəm. Yəni bu köhlükdə, bu sortda Beyləqan ya Füzuli bazarında yəni belə çom quzu görməmişəm. Hamısı da sağlam. Buyurun baxın, sırf tatarların özü. Damazlığa yarayan quzulardır. 7-8 aylıq quzulardır. Buyurun baxın. Qardaş, zəhmət olmasa sən bizim izləyicilər üçün də bir dənə əlaqə nömrəsi ver. Deməli 051. Bəli. 378. Bəli. 12-21. Anar. 21. Anar. Anar qardaşına əlaqə saxlaya bilərsiniz. Gün 24 saatı zəng eləyə bilərsiniz izləyicilər. Yenə qeyd edirəm. Belə sort yəni hələm-hələm bazarda olmur. Yəni ola bilər, red qallarda çıxa bilər. Orta da bəlkə ayda bir dəfə mən aparım. Hədə ayda bir dəfə o da anar apar. Ay sabah. O da ayda bir dəfə elə belə darıxanda. Hələ qoy Beyləqan bazarda bir tatarlar sorusu görsün də. O da çalaq imə girəndə. Allah damazlığına qardaş, bərəkət versin. İndi keçirik əzləyəcək. Bu sortun bordaq erkək quzularını çəkməyə. Dişi quzulardan bu qədər. Əzizlər, bax bu da o sortun erkək quzularıdır. Orada erkek kızları. Buyurun bak. Tatarlar sortunun burada erkek kızı var. Bunlar ne iyi? Arpa çekti. Qardaş, bunun hal-hazırda təmizəsi nə qədər olar belə üstə? Təmizəsi ortalama da belə. Təmizəsi bir dəqiqə bax. Bunun 25 o belə 24 23 o belə gəlir. 25, 24, 23 kilo gələr əzizləyicilər. Buyurun bax. Sırf tatarlar sortunun bordaq quzuları. Erkək, bəli, erkək qızla. Qoşdur, bir dəqiq, 5-də 4 faizi bir dəqiq, konkret qoşdur. Haa, qoşdur. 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 Bu da boyları yekə olur. Hə, boyları yekədir. Çoxsu da əzizləyicilər, damazlıqdır. Yəni qoşduq. Qoşduq. Deyir bax, deyir bax.
Korkun diye çölde dururlar diye sokağa birim yapıyorlar. Bilenler biliyor. Aksakal adamlar falan filan sokağa onlar biliyor. Babam bir de babamın adına babam gibi kokuyor da yani. Aa bu ne bu ne? Öyle bulaşık adamın yerine bir biliyorlar ya. O şekilde görüyoruz. Ne korktuk ki? Ne var? Geçen asım az boyda olacaksın. Sen maşallah olsun tabii. Her şey saklamış sana. Hal oldu. Ona ne gözü ya? Bu vurma altı kaldı. Ha vurdu bir sürü hepsi dağılıyor. Sana diyecek sen de. Yani bütün... Buyurun baxın, əziz dinləyicilər, çox su qoşdu tatarlar sortunun erkək quzuları. Kim almaq istəyir? Qardaşımızın əlaqə nömrəsi. Yerləşdirəcəm videonun altından da, videoda da var qardaşımızın əlaqə nömrəsi. Əlaqə saxlayıb soruşa bilərsiniz. Ünvan da Beyləqan rayonunun 5-ci şöbəsinin Şəfək qəsəbəsində yerləşir bu quzular. Ha. Sağlam heyvandır ya. Həm cavandı, həm də sağlam. Yəni zəngiliyin qiyməti barəsində qardaşımız özü Bəli. Qiymət barədə ətraflı danışır. Hə, qiymət barədə zəng eləyin qardaşından, yəni çoxdur qardaşda. Erkəyi də, dişisi də çoxdur. Yəni damazlığa gedən dişi quzuları da qoşduq, erkək də qardaşda çoxdur. Siz bir dənə əlaqə saxlayın, qiyməti barəsində qardaşla özü də ətraflı danışar. Ötən özləri Buyurun baxın. Nə qədər istəsəz var qardaşlar. Erkəyi də, dişisi də. Bax, bunlar qoşduqdur. Erkək quzu var. Bu da damazlıq dişi quzular.
Damazlıq əzizləcək, dişi quzu var. Tatarlar sortunun damazlıq dişi quzu var. Buyurun, bax. Burada yəni başqa sort yoxdur. Erkəyi də, dişisi də sırf tatarlardır. Tatarlar sortu axtaranlar damazlıq üçün. Buyurun, bax. Hal-hazırda 7-8 aylıq quzulardır. Erkəyi də, dişisi də.